Hər vaxtınız xeyir olsun gənclər. Əgər hələ də özünüzə hobbi tapmamısınızsa, bugünkü verilişimizə mütləq baxın, çünki verilişimiz çox maraqlı və qeyri-adi keçəcək. Kimlər gələcək, hansı qonaqlar və hansı maraqlı gənclər olacaq, biləcəksiniz, amma az sonra. İslam Əmrəliyi oyunlarının keçirildiyi 17 gün ərzində müxtəlif dinlərin, sivilizasiyaların, millətlərin nümayəndələri Avropanın mədəni mərkəzlərindən biri olan Bakıda bir araya gələcəklər. 4-cü İslam Əmrəliyi oyunlarında iştirak edəcək istər yerli, istərsə də beynəlxalq idmançılar bu yarışlara çox ciddi hazırlaşırlar. Mayın 12-sində start götürəcək İslam Həmrəyliyi oyunlarında 57 ölkədən 6000 idmançı mübarizə aparacaq. Bəs görəsən idmançılar hansı idman növləri üzrə çıxış edəcəklər? Gəncliyin güzgüsü Mike bu məqamı sizin üçün araşdırdı. Müsəlman ölkələrindən gələn idmançılar yarışın 10 gün ərzində öz ölkələrini 20 müxtəlif idman növü üzrə atletika, paraatletika, su idman növləri, üzgüçülük, suya tullanma, waterpolo, basketbol, futbol, idman gimnastikası, bədii gimnastika, uşu, tenis, stolüstü tenis, handbol, judo və paracudo, Yunan-Roma güləşi, sərbəst güləş, atıcılıq, voleybol, boks, zorxana, karate, taekwondo, ağır atletika üzrə ölkələrini Bakıda yerləşən 16 müasir yarış meydanında təmsil edəcəklər. Azərbaycan ev sahibi kimi bütün idman növlərində və çəkilərdə mübarizəyə qatılacaq. Yarışlarda bütün idmançılara uğurlar arz edirik. Gəncliyin güzgüsü MAG isə davam edir. Hər birinizi xoş gördük uşaqlar. Salamlayıram sizi. Siz dağçılıqla məşğulsuz və istəyərdim özünüzü bir-bir tanıdasınız gənclərimizə. Elman Əskərov. Həvəskar dağçıyam. Gənc dağçı. İxtisasca turizmçiyam. Turizm universitetini bitirmişəm. Bələdçilik eləyirəm. Və hal-hazırda Təbiət Dostları Təşkilatında könüllü olaraq fəaliyyət göstərirəm. Ha, çox gözəl. Mürsəl Qasımov, 24 yaş Qərb Üniversitetini bitirmişəm. 2011-ci ildən həvəskar dağçı kimi fəaliyyət göstərirəm. Bir sıra Azərbaycan, xarici dağlarda olmuşam. Səfərova Sima, 26 yaş. 2012-ci ildən mən də həvəskar dağçı kimi fəaliyyət göstərirəm. İndi hal-hazırda həm dağlarda bələdçi, həm də Milli Yığma Komandada Azərbaycanı təmsil edirəm. Fövqəladə Hallar Nazirliyində xilas edici işləyirəm. Sonu Əskərova, 4-cü kurs tibb universitetində müalicəçi təhsil alıram. Dağçılığa çox daha yeni başlamışam digər dostlarıma nisbətən. Hardasa 2 ildir həvəskar olaraq maraq göstərirəm. Zirvə daha çox dəftərimdə, yəni zirvə yürüşü olmasa da həvəskar olaraq kemping və hiking-lə daha çox maraqlanıram. Çox gözəl. Cəbrayzadə Fəridə, ixtisasım regionşünaslıqdır ərəb ölkələri üzrə. 2015-ci ildən həvəskar olaraq dağçılıqla məşğul oluram. Yəni, hal-hazırda ictimai, sosial layihələr həyata keçirirəm. Buyurun. Şəhriyar Əliyev, 2011-ci ildən dağçılıqla məşğul oluram həvəskar olaraq. Geologiyanı qurtarmışam. Hal-hazırda dağ bələdçisi. Həmçində sənaye alpinizmlə məşğul oluram. Çox gözəl. Bəylər, istəyərdim elə xanımlardan başlayaq birincisi. Xanımlar, niyə dağçılığı siz seçmişsiniz? Və ümumiyyətlə, Azərbaycanda, mənim fikrimcə, xanımlar bu mövzudan biraz uzaqdırlar. Nəyə görə bu ekstremi seçdiniz? Əslində, mən çox düşünmürəm ki, xanımlar uzaqdır. Yəni, nisbət əvvəlki illərdə mənə elə gəlir ki, fərqli olsa da, indi təxminən eynidir. Hətta bəlkə bəzi sahələri daha çoxdur. Xüsusən hikinglərə falan qatılanda sadə cəhətdən xanımlar üstünü təşkil edir axır vaxtlar. Sadəcə, bəzi məsələlər var ki, xanımların həm qoşulması, zaman ayrılması bir qədər çətin olur, amma maraq çoxdur. Yəni, bu, məncə, maraq məsələsi yox, bir qədər şərait məsələsidir. Özümə gəlincə, mənim ümumiyyətlə, dağçılıq, təbiət, ekstrem idman növü haqqında tanışdığım 2014-cü ildə olmuşdu. Sadəcə bir təsadüf və bir iddia nəticəsində olmuşdu. Bir dostum mənə buza dırmanma üzrə hakimlik kursunun olduğunu dedi və
Mən də təsadüf etdim ki, mən də gələcəm. Maraqlıdır mənim üçün. Halbuki heç bir məlumatım yox idi bu sahədə. Və dostum dedi ki, bacarmayasın. Yəni sənə aid deyil, ixtisasından kənardır və s. Amma yəni israrla həmin kursa yazıldım. Kursu keçdim, imtahanını da yaxşı uğurla keçdim və 2014-cü ildə başlasa da kurs, yəni tarix olaraq 2015-ci ildə təsadüf edir səhv eləmirəmsə, buzdırmama yarışında həkimliyə etmişdim. Çox çətin keçmişdi mənim üçün, çünki ləvazimat cəhətdən çox hazırlıqsız idim. Çox çətin və ekstrem şərait keçmişdi mənim üçün, amma çox həyəcanı hələ də hiss edirəm onun. O həyəcan, o maraq yəni növbətlərə həvəsləndirdi. Daha sonra digər hakimlik kursunu keçməyə başladım. Bouldering və limandırmaması üzrə. Daha sonra dağçılıq məktəbinə qoşuldum. Təməl bilikləri öyrənməyə başladım. Daha sonra belə-belə yəni ki, event ardınca belə yəni bu yerə gətirdi. Mən də digər xanımlara qoşuluram. Deməzdim ki, Azərbaycanda dağçı qadınlar azdır və ya ümumiyyətlə qadınlarda bu sahəyə maraq azdır. Deyərdim əksinə, bəylərə nisbətən daha çoxdur. Çünki adicə bizim zala gəlsəz, adi gündə görərsiniz ki, kişidən çox qadın var məşq eləyən. Bu sahəyə əvvəlki illərə də baxanda ümumiyyətlə mən deyərdim qadınlarda daha çoxdur. Və bu idman növünə gəlməyim məndə də təsadüf oldu. Biz Qərb Universitetini bitirmişik. Tələbə Gənclər Təşkilatının üzvü olduğuma görə bir çox tədbirlərdə universiteti fəal təmsil edirdim. Həmin illərdə Cidlər Buzadırmama yarışı var və təmsil eləmək üçün qız lazımdır. 3 nəfər qızla yollandıq, həmçinin oğlanlarla. Pis də alınmadı, ondan sonra yavaş-yavaş dırmanmağa başladım. Elə-elə dırmanmanın dalıca dağçılıq, indi ikisi bir yerdə sintez və avtomatik olaraq öz ixtisasımı ingilis filologiyasını bitirsəm də tərcüməçiliyə atdım, indi xilas etməyə keçdim. Çünki bura daha çox marağım var və fikirləşirəm ki, o güc, bilikləri mənə xilas etmədə daha çox lazımdır və Azərbaycanın xilas edici qadına daha çox ehtiyacı var, nəinki tərcüməçi qadına. Ona görə elə-elə bütün həyatımı dəyişdirməm dağçılıq. Çox gözəl. Ümumiyyətlə, birinci addımlarda, məsəl üçün mən heç vaxt dırmaşmayan adam, mənim birinci addımlarda hansı çətinliklər ola bilər? İlk addımlarda yəni ki, fiziki biraz da məlumatınız olmadığı üçün qayadan, ləvazimatlardan onun üçün problemlər yaşayacaqsınız. Amma məsələn, biz Firex var, Azərbaycan Hava Ekstremal İdman Növləri Federasiyası. Biz hamımız oranı yetirmələrik. Nə vaxtsa hamımız orada bu idmanla məşğul olmuşuq və oradan sonra digər, məsələn, hal-hazırda bizim öz klubumuz var və fərdi məşğul oluruq. Orada təlim keçilir. Yəni, sıfırdan başlayan biri gedib orada, məsələn, bir müddət sonra təcrübəli dağçı ola bilər. Şəhriyar, sən hansı zirvələrdə fəth eləmişsən? İlk olaraq, fəth etməyə daha çox qalxmışam həmin zirvələrə. Heydərliyev zirvəsinə, Atatürk zirvəsinə, Gənclik, Şahdağ, Tufan, Çingiz, Qaraqaya. Və bir də İranda Savalan zirvəsinə qalxmışam. Yəni, çox da geniş olmayan bir dağçılıq. Arzuladığın bir zirvə var? Hər bir dağçının bir arzuladığı zirvə var. Amma yaxın və uzaq perspektivə götürəndə, yaxın perspektivlərdə Kazbek zirvəsidir. Kazbek. Bəli. Uzaq perspektivlərdə bəlkə hansısa 8 minlik zirvə ola bilər. Qısa olaraq deyim, artıq təqribən 7 ilə yaxındır bu sahə ilə məşğulam. Və biz hər birimiz Firex, Hava Ekstremal İdman Növləri Federasiyasına başlamışıq. Və artıq ondan sonra imkan olduqca, şərait olduqca digər həm yerli, həm də xarici yürüyüşlərdə iştirak edib zirvələrə getmişik. Təbii ki, hər bir şəxsin özünün gələcək planları, dağçılıq, hansısa zirvə planları olur. Hətta bir məşhur dağçı var ki, o dağçının da belə bir deyimi var, hər kəsin bir zirvəsi olmalıdır və o zirvəyə gedib çatmalıdır deyə. Və bizim də təbii ki, özümüzün çıxmaq istədiyimiz planlarımız var ki, hansı zirvəyə çıxmasıyım. Misal ki, mən gələcək planlarımdan biri Türkiyənin Ağır Dağıdır və Alp Dağlarının ən hündür zirvəsi Mamulandır ki, həmin zirvəyə çıxmağı çox istəyirəm. Ondan sonra da artıq bu biraz zaman və təcrübə məsələsidir ki, həmin o təcrübəni və psixoloji olaraq özünü hazır hissədikdən sonra digər çətin zirvələrə getmək olar. Yəni, bizi dağçı olaraq görəndə hər kəsin dediyi bir söz var, Everestə çıxmaq, inşallah Everestə çıxarsan, Everest planı olsun, səni orada görək filan. Yəni, tək mənə yox, hər kəsə deyilir təbii ki, amma bura çıxmaq biraz o qədər asan deyil, o qədər də yəni, görüldüyü qədər asan gedib ora çatılmır. Yəni, təbii ki, Azərbaycanda belə öz dağlarımıza çıxanda, hətta daha çox qış vaxtında bizim üçün çox çətin olur. Yəni, Müsa bayaq dedi, yəni, ilkin olaraq siz ora gedirsinizsə, sizin geyim olaraq, fiziki olaraq, təcrübə, psixoloji olaraq hazırlığınız olmalıdır. Təbii ki, bunun üçün də öncədən hazırlaşmaq lazımdır, bilən insanlardan məlumat almaq lazımdır. İnternetdən belə ən azı bu məlumatları əldə eləmək rahatdır.
Və bu formada artıq bu məlumatları əldə etdikdən sonra qarşınıza hansısa bir hədəfi qoyub, zirvəni qoyub ora çıxmaq olar. Belə. Yəni bunun üçün hansısa bir ixtisasın önəmi yoxdur. Yəni filan ixtisasda oxuyursan, amma filan zirvəyə çıxırsan, bu tamamilə fərqli bir şeydir. Bu içəridən gələn bir hissdir, içəridən gələn bir, belə deyim, daha çox ehtirasdır ki, hə, sən gedirsən, o enerjini, o hissini o dağda, təbiətdə istifadə edib geri gəlirsən. Belə. Tam razıyam sizinlə. Gəlin elə zirvəyə qədər olan mərhələlərdən danışaq. Hazırlıq prosesindən və s. İlk əvvəl əsas olan fizika hazırlığıdır. Əgər siz Bakıda biraz nasazlıq varsa bədəninizdə, o dağda daha çox bürüzə biləcək özünü. Və ikinci ləvazimatdır. Ləvazimat yetərsizliyi çox problemlər açır. Mənim də başıma gəlib, Elman da bilir. Biz gənc zirvəsinə qalxanda orada buzu nəzərə almamışdı. Qarşımızda buz çıxdı. Biz fikrimizi dəyişmədik ki, gedək, biraz bacaracaq. Ancaq dağdan biraz yıxılmaya nəticələndi. Qida məsələsidir, yuxudur məsələn, yuxunu kifayət qədər almaq lazımdır ki, yenə enerji itirəndə sizi yarı yolda buraxmasın. Ekstrem mövzusuna mütləq qayıdacaq. Mənə maraqlıdır ki, bu səfərə özünüzü, psixoloji necə hazırlaşdırırsınız? Keçən il 2016-nın iyun ayında biz Şahdağ zirvəsinə qalxdıq. Oradan qayıdandan sonra mən şəhərə adaptasiya ola bilmirdim, çünki çox qar yağırdı, soyuq idi, buz idi. Gəldim şəhərdə, hamı günəşin altında. Şəxsən mənə çox çətin gəlmişdi. Çox bəlkə, rahat oldu. Bəlkə mən çox yeni başlayıram, çox yenidir deyə mənə elə gəlmişdi. Amma mən çox 3 gün şəxsən şəhərə baxırdım ki, orada biz üşürdü, soyuq idi, qar idi, külək idi, yağış idi. Burada hamı isti, rahat. Yəni mən çox gec adaptasiya olmuşdum. Əslində, mən deyərdim ki, biz məsəl üçün hər il qalxdığımız ənənəvi yürüş var, Heydər Əliyev zirvəsinə yürüş. Orada yəni, etap-etap getdikcə 4 fəsli görmək olur da. Yəni, yayda gəlirik qısa qolda, elə bir yaydır, normal bildiyimiz yay. Biraz gedirik, işte, yaz, biraz elə bir soyuğa doğru. Biraz şey, lagerə qalxdıqca payız, zirvən tam başı konkret qış. Yəni, 4 fəsli biz yaşaya-yaşaya gedirik, ondan sonra adaptasiya olmaq biraz çətin olur. Mən məsəl üçün keçən il üzüm yanmışdı, bu il Şahdağdan qaydanda ayağım donmuşdu. Hər dəfə bir iş gəlir adam başına. O da Mürsəl dedi, ləvazimat baxımından həmişə olur. Çünki ləvazimatı doğru seçirsənsə zirvəyə, o elə bir problemlər olmur. Ümumiyyətlə, yadda qalan və maraqlı məqamlar var hansısa? Maraqlı əslində hər yürüşdə istənilən, yəni məsafədən asılı olmadan, yüksəldən asılı olmadan təbiətə mütləq çıxma mən özüm üçün deyirəm ki, kiçik bir macəradır. Bir günü belə olsa, iki günü belə olsa mütləq nəsə yaşanır. Belə çox yəni ekstremal bir vəziyyət yaşamamışam, amma unutmadığım bir hissə var ki, 2016-cı ildə, yəni keçən il yıxılmışdım. Yəni hardasa bir 3-4 metr kimi buzdan sürüşmüşdüm. Dağçılıqda biz təməl dərslər öyrənəndə bizə vacib punktlardan biri kimi bir şey öyrədilir ki, dağçının dağda dostu olmur, hər zaman özünüzə güvənmək lazımdır və elə ekstremal vəziyyətdə heç kimi kömək çağırmaq yəni olmaz və yaxud ki, kömək eləmək də olmaz. Yəni, bu eyni anda iki adamın həyatını təhlükəyə atmaq sayılır. Yəni, orada sənə kömək eləyə biləcək biri varsa belə onu etməməlidir, yəni sırf ekstremal vəziyyət olmadıqca. Yəni, həmin vəziyyətdə sırf özün o vəziyyətdən çıxmalısan. Yəni, mən özüm üçün belə qavrılır, həmişə belə təlqin edirəm ki, özümə, həmişə özünə arxayın olmalıdır. Həmin vəziyyətdə, düzdür, şəhərdə və yaxud da ki, gündəli həyatımızda aşağı-yuxarı bəzi qəzalar yaşayırıq, sözsüz. Amma o mənim indiyə qədər yaşadığım ən ekstremal bir vəziyyət idi. Çünki buzun üstündə sürüşürdüm və yəni, tutunacaq heç bir şey yoxdur və sırf manevr lazımdır, yəni həmin vəziyyətdən çıxmaq üçün. Alınmışdı, nə yaxşı ki, alınmışdı. Alınmasaydı necə olardı bilmirəm, amma yəni çox bir şey olmayacaqdı məncə, amma ən azından bir neçəli ekstrem çox şeyə bədəldi mənim üçün. Yəni həm daha diqqətli olmağa, gələn dəfə yox, bütün ümumiyyətlə şəhərə qayıdanda belə o həyəcan kifayət edir ki, daha diqqətli olmağa, bütün yəni duyğunu toplamağa adamı səfərbər edir. Məhəmmədin yadında qalan buydu. Şəhriyar, bəs sənin ən ekstremal vəziyyətin hansı olmuşdu? Ən ekstremal vəziyyət dedikdə ki, hava proqnozu ilə bağlı ən ekstremal vəziyyət son dəfə Savalan zirvəsinə gedəndə olmuşdu. Mövsümdən kənar getmişdim Savalan zirvəsinə və əfsus olsun ki, orada gedəndə bazala girdə İranlı dağçılardan heç kim yox idi deyə tək qalxası olmuşdum. Qatı dumanda, küləkdə yetərincə çətin olmuşdu, amma ondan əlavə Azərbaycanda Baba dağına qalxanda çox ekstremal bir vəziyyətə düşmüşdüm. 3 günlük getdiyim yürüşdən bir həftə sonra, yəni azmaqla bir yerdə
bir həftə sonra evə qayıda bilmişdim. Yəni çox pis gündə idim, belə deyək əgər. Başına nə gəlmişdi ki? O, başıma nə gəlməmişdi. Yəni gecə vaxtı ayı görməkdən tutmuş, yəni 3-4 dəfə, yəni çantanın uçurumdan düşüb buzdağa düşməsindən, yəni müşahilə durmaşmadan filan tutmuş, yəni başıma çox şey gəlmişdi. 2 nəfər idi amma orada. Yaxşı tək deyil idim. Mən əvvəlcə bir şey demək istəyirəm bu ekstremdən əlavə olaraq. Daxçılıqda mən ilk başlayanda, bayaq xanımları soruşduz, xanım daxçılar falan. İlk başlayanda elə bilirdim ki, kişilər doğrudan da daxçılıqda güclüdür, aha, ən yaxşısını onlar bacarlar. Aha. Amma ilk qalxdığım zirvədə, Eman da bir yerdə olmuşduq, gördüm ki, yox, xanımlar daha iradəlidir, daha əzimlidir. ekstremal vəziyyət Şahdağda olmuşdu yenə. Baton tam buza batmışdı. Mən də ondan asılı qalmışdım 3000-də filan. Yəni bu olub. Amma yəni hər yürüşdə ekstremal ən az bir dənə hadisə olur. Ən yaxınlarda getdiyim Şahdağ zirvəsi olduğuna görə o yadımda qalıb ki, 100 metrdən gəldi aşağı və 4 nəfər iplə bir-birinə bağlı olduğuna görə məcbur hamımız bir yerdə düşəsi olduq və hamımızın əlində Petzl'ın lidarobu var, buz baltası. Aha. Və gördük, kontrolu itirdik. Məcbur, mənim çəkim az olduğuna görə, avtomatik mən getdim aşağı onlara görə. Ha, yenə eyni vaxtda yenə qışqırdıq, eyni vaxtda vurduq. Ucə yerə, yekə qayaya biraz qalmış, ucə güclə stop elədik. Və orada bir moment də var. Biz bir-birimizə iplə bağlı olduğumuza görə, ayağımızda da krampon, caynaqlar olduğuna görə. Yəni, qarşımdakının oğlanın kürəyinə dəyəcəkdi, belə 8 dənə. O dəyməmək, mən göydə bir Allah bilir nə cür belə özümü fırlatdım ki, bircə o tərəfə gedim, oğlanın kürəyinə heç nə olmasın. Çünki kürəyi bərbad vəziyyətə düşə biləcəkdi. Demə, İranda Savan dağında bir hissə var idi, havada biraz tutqun idi, görmürdük. Qayanın dibini keçən kimi bir balaca uçurum fason bir yer idi, o qədər də hündür deyildi amma. 3 nəfər birinci ən öndəki adam oradan düşəndə düşdü aşağıya, çatdıra bilmədi ki, bizə desin ki, burada həm də səsi də zəif gəlirdi. Orada yol pisdi. İkinci nəfər, üçüncü nəfər də onun arxasınca yıxılmışdı. Əslində, belə deyim ki, biraz mən bağışlayayım, bu ekstremal sözümü biraz dəyişəcəm. Bizdə olan, düzdür, biraz adamı qorxudan, narahat eləyən bir tərəf olsa da, mən düşünürəm, bu daha çox bizdə ehtiyatsızlıqdır əsas məsələ. Yəni, daha çox burada ekstremallığın yaşanmasına qalsa daxçılar arasında, yəni, yüksək zirvələr var ki, 6000-7000-dən yuxarı zirvəyə çıxan daxçıların arasında, onların yaşadığı ekstremallıqla bizim 3000-də yaşadığımız ekstremallıq arasında tamamilə böyük fərq var. Belə deyərdim ki, məndə olub olan yaşadığım, ilk yaşadığım Mürsəlin olub. Hətta yəni, qatı dumanda Mürsəlin sürüşüb getdiyini gördükdə, ilk dediyim söz bizim digər bir daxçı yoldaşımız, dostumuz vardı, Babək. Ona dediyim söz, Mürsəl getdi oldu, yəni başqa bir deyəcəyim bir söz yox idi və sadəcə onun adını çəkib yanına getməyə çağırırdıq, səsini işitib, səsinin istiqamətinə yanına getməyə çalışırdıq. Və digər məsələ, bizdə ekstremal vəziyyət qış vaxtı dağa gedəndə bir nəfər yenə ehtiyacsızlıq ucubatına və bizim diqqətsizliyimizdən əlcəyinin düzgün istifadə olunmamasına görə donvurma baş vermişdi və təəssüf hissindən deyəcəm, həmin şəxsin bir barmağının yarısı kəsildi. Əslində, bu biraz mənfi bir mesaj kimi oldu, amma əslində buradan təcrübə topladıq. Əslində, məsələ oradadır ki, nə olursa olsun, sonda təcrübə əldə edirsən, növbəti səfərlərdə artıq bunu düzgün şəkildə istifadə edərək o ehtiyatsızlığı, o ekstremallığın qarşısını öncədən kəsmək, almaq olur. Qayıdaq Mürsələ. Mürsələ gedən zaman siz nəyə fikirləşirdiniz? Mürsələ getdiyini, yəni açıq fikirləşdiyim bir şey vardı, çünki o yuxarıdan gələn, tökülən daşlar var idi. Hava şəraiti isindikcə, o gecə olan don vurma nəticəsində o istilik olduqca don əriyir. Həmin o xırda-xırda qayalar, böyük qayalar yuxarıdan axıb gəlirlər. Mürsəl getdikdə isə bu bel üstə sürüşdü deyə biz daha çox qorxurduq ki, yuxarıdan gələn daş Mürsəl bilməyər, başına dəyər. Və ən əsas məsələ yerdən çıxan daşlar var ki, buzdan arasında ucu çox sərt olan daşlar olur ki, Mürsəlin o daşa dəyməsindən narahat idik. Yəni, bir sözdən, açığı belə deyim ki, bir dənə onu fikirləşdim ki, aşağıda uçurum yoxdur. Yəni, Mürsəl uçurumdan düşməyəcəkdi. Yəni, bu bir mənalı şəkildə buydu, amma sadəcə qorxduğumuz bir məsələ daşın gedib Mürsəlin başına dəyməsi idi. Yəni, əli ayağı o qədər də bizim üçün önəmli deyildi. Əsas məsələ başına dəysə, çünki özünü itirə bilərdi, özünü
o kontroldan çıxa bilərdi. Amma əli nə qədər zədələnsə də, özünü, ayağı nə qədər zədələnsə də özünü idarə eləyə bilər. Amma başına hər hansı bir huşunu itirdiyi müddətdə isə heç bir şeyi idarə eləyə bilməyəcəkdi. Amma axırı Mürsəldən gələn o səs, Mürsəl yanına çatdıq, qucaqlaşdıq, öpüşdük, o hisslərimizi paylaşdıq orada. Ondan sonra Mürsəl dur getdik deyə gülə-gülə düşdü aşağı, yəni bu formada artıq gəldik çatdıq. Mürsəl, bəs sən gedə-gedə həmin yolda. Bəlkə nə isə fikirləşirdin ki, bəlkə kiməsə mən borcluyam? Kiməsə aşağıda işlədiyi filmdir. Kiməsə söz deməliydim, demədin. Kiməsə yazmadın. Yox, yox. Onları fikirləşmirdim, sadəcə başımı qorumağa çalışırdım. Biz həmişə böyük dağ çantalarımız olur, zirvəyə gedəndə biraz ağır olur deyə fikirləşir lazımsızdı, bunu niyə götürdü. Amma orada onurğamı qoruduğu üçün fikirləşdim, hə, bu lazım idi, yaxşı onu taxmışdı, bəlkə də başqa bir fəsadla qarşılaşardı. Uşaqlar, bəs peşman olduğunuz vaxt olur, yəni fikirləşirsiniz ki, mən niyə buradayım, niyə gəldim? Aha, buyurun. O hiss həmişə olur məncə. Hər dəfə gedir, hər dəfə olur. Amma bir an ki var, o tamamlayandan sonra qayıdanda, amma tam əksini 180 dərəcə çevirir. Nə yaxşı ki gəlmişəm olur. Amma mənim getdiyim əksər təbiət yürüşündə rahat keçən də olub, çətin keçən də olub. Həmişə iç çatın ilk ekstremanda, daha yəni hava şəraiti dəyişkən olub, iki ağlıma mən burada nə işim var yəni. O sual həmişə verirəm özüm, amma sonra keçir, mütləq keçir. Yəni buna əmin ola bilər hamı. Keçir mütləq. Dostlar, belə. Bu verilişdən sonra mən inanıram ki, gənclər olacaq ki, sizə qatılmaq istəyəcək və sizinlə birlikdə hansısa bir zirvəyə qalxmaq istəyəcək. Elə mən də özüm də qalxardım əslində. O gənclər özünü necə sınasın birincisi və birinci addımları necə atsınlar? Buyur. O gənclər ümumiyyətlə Azərbaycanda bu işlərə baxan federasiya var. Hava Ekstrem Edmund Federasiyası, Firex. Saytı da var həmçinin, firex.az. Ora yaxınlaşıb orada yazıla bilərlər, başlanğıc dağçılıq təlimlərinə qatıla bilərlər, çünki ilk növbədə məlumatlı olmalıdırlar. Yəni, kör təbii olaraq gedib hansısa bir dağa çıxmaq olmaz, şəxsi təhlükəsizlik baxımından. Və onların daimi təlimlərinə qatılaraq tədricən aşağı hündürlüklü dağlara və daha sonra daha yüksək dağlara qalxa bilərlər. Yəni, bir yolu keçir o da Hava Ekstrem Edmund Federasiyasından. Aha. Son olaraq kimisə əlavə dediyi bir söz var? Bir mesaj kimi ola bilsin? Ümumiləşdirsək, Şəhriyarın dediyinə qatılıram. Bayaq Elmanda qeyd elədi ki, əksəriyyətimiz, yəni dağçılıqla, təbiətlə məşğul olan əksər gənclərimizin yolu Firex-dən keçir. Nə yaxşı ki, də oradan keçir, çünki hamımız demək olar ki, onun sayəsində tanış olmuşuq, ilk addımızı orada atmışıq. İstənilən halda təşəkkür etməliyik. Və gənclər qoşulmağa dəvət edirik ki, həqiqətən bir işə başlamadan, həyəcanından öncə o işin həqiqətən praktik hissəsini öyrənmək lazımdır. Mənim özümdə də əvvəlcə həvəs kimi yaranıb, amma sonra başa düşmüşəm ki, bu işin həqiqətən təməlini öyrənmək lazımdır. Ona görə yaxşı olar ki, öncə oradan başlayıb, dağçılıq təlimlərini alıb, daha sonra qoşulsunlar. Bu qədər yəni. Başlamaq üçün ən ideal yol məncə oradandır. Biz dağçılıq məktəbinə yazılanda Firex-də bizə ilk dedikləri söz zirvələrə getmək üçün təpələrə dırmanmaq lazımdı olmuşdu. Biz təpələrdən başlamışıq, doğrudan da. Daha sonra zirvələrə getmişik. Ümid eləyirik ki, zirvələrimizin də minikləri qalxacaq bundan sonra. Biz ümid eləyirik. Təşəkkür edirəm hər birinizə gəldiyiniz üçün. Sizə uğurlar arzulayıram. Yolunuz açıq olsun. Böyük zirvələrə çatasınız uşaqlar. Çox sağ olun. Biz də təşəkkür edirik dəvət üçün. Yəqin ki, növbəti görüşümüz təbiətdə olar. Bəli, bəli. Mən də onu arzulayıram. Çox sağ olun, sağ olun. Siz sağ olun, hələlik. Bugün sizi maraqlı və ekstremal gənclərlə tanış elədik. Elə siz də öz həyatınıza qeyri-adilik qatın. Sonda geyimimə görə Rodrigo mağazasına təşəkkür eləmək istəyirəm və sizə uğurlar arzulayıram gənclər. Gələn görüşlərdə.